Dəyərli izləyicilər, videoya keçməzdən əvvəl videonu maksimum şəkildə bəyənin, paylaşın və fikirlərinizi yazın. Milli Məclisin rəhbərliyi səviyyəsində uşaqlı ilə bağlı işçi qrupu yaradılıb. Bunu Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədr müavini Tahir Kərimli deyib. Deputat bildirib ki, parlamentin payız sesiyasında xüsusi komitədə uşaqlı məsələsi müzakirə olunacaq. Məni də həmin işçi qrupunun işində iştirak etməyə dəvət ediblər. Hesab edirəm ki, uşaq pulu çox vacib məsələdir. Mənbə Pravda.az saytından.